her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Ucunda fahredirim ki ben Azerbaycanlıyım. Ben Azerbaycanlıyım. Ben... Bir çare yok Selim. Bir daha emmez. Almış havalarda çıcak var. Türkçülüğü, masumluğu, İslam'ı yanına sırasına çıcak var. Boyanın üçlengi şeref çanıyla. Anıldız, perden onun canıyla. Xeyir əvəz axır, güc gəlir şərə. Bu qədərindən mən boylu. Fırtına qopsa da sərinməz yerəm. Neçə tutanlara dözər bayrağım. Gözlüklə ceyiniz qələbə dolur. Gətirir. O taylı, bu taylı 50 milyonun. Ümünən qəlbində gəzən bayrağım. Zine, canım, emmen, kum!